Minbir Gece İstirahat Merkezi'nin teşkilatı desteğiyle 5 saat evvel seriyalı başladı. Ataktan ama oğlu niye dalattı? Derdiler yavru niye dalattı? Oha! Ne kaynananı böyle yapardı? Kaynana böyle yaptı böyle la! Aa ne çürük? Hala kaynana burada dolardı, yevrodu, dirhemdi böyle aç. Dönüm aldı baba dönüm aldı. Dönüm aldı bu. 100% benim kaynanamı siz benzerim kapsatmışsınız ne? Otakta yoktu. Eğer el olsa ya, size göre olursa ya. Bak sizin o 3000 sizden aldığım pulu da kaytarmayacağım da atacağım şöyle plajda o nişankanın üstünde yatarsınız. Ay müdür, ben de kaynanam kaçırdım la. Benim kaynanamı. Ne konuştu ama? 5 saat evvel neler oldu? 5 saat evvel neler oldu? 5 saat evvel. Axır gedir zaman, elə axır axır vermir aman. Önə gedirik biz geri baxmadan, bu sualın heç fərqinə varmadan. 5 saat əvvəl nələr oldu? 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 Yok, şey, senin söz deyim. Senin birinci kesmedi yani problem yoktu. Ama kabaksız abi söz deyim. Ev olur. Sen o dönem o dört defa liseye yazdırdığınız o TÖK kızartması vardı. Onu senden başka işim yemezdi. Sen onu dönem direniz. Arkadaşım dediyse senin bu halde olmalı yani ben tercih edemem. Onun yerine buyursan geç. Emoğlu, senin başını yer. Özün geç, kadın. Geç. Emoğlu, senin başını yerim, kadın alın. Özün geç diyen ki, biz emoğluyuz da, kohumuz ben. Oğlum böyle dün de tanımlardı ha. Ben sana göre özüm kurban veririm, dözerim, evi yok. Düzdür, benim biraz tuvalete geç sattırırım, zaten benim fobiyam var ama sana göre dözerim, emoğluyum. Buyur, geç. Sen emoğlu, bana göre hiç narahat olma. Onsuz da ben çöl paltarında dönem. Yani nesi olsa hiçbir problem yok. Ha. Hala burada uşaklar var ki, burada uşaklar var ki. Neçe ilde hazırlığa gelirdi ha. Neçe ilde hazırlığa gelirdi, çal var ama pulu yoktu. Koy onlar keçsin, keç abi vefa, keç. Vefa, hadi. Sadece, keç. Boğlan, boğlan. Dərsdən qaçmaq üçün əyəkolu bəhanəsini sinifdən qaçan şagirddən dördür. Bu bir. Yaxşı, bu bir. Sadik, İki, sadik. Hazırlıq mərməmin yanında mən 3 saat partlatmışam özümü. Dözmüşəm, partlatmışam amma səsimi çıxarmam. 3 saat dözmüşəm. Amma qohumuma görə yeri gələ 5 saat da dözərəm. Yaxşı, 5 saat da dözərəm. Ülfət, ülfət, ülfət. Buyur, ülfət. Ülfət, sadik. Ara. Ala, dayı. Çıx buradan, dördünün də tuvaleti mənlik. Ara, bacı oğlum, imkan ver kişinin izdasını qaytarı. İmkan ver, həmşi tələsi də bu. Ozu at. Bir, ha, bir. Qada qalın, tez elə də. Başqa verin. Səni çıxırlar. Allah köməkdir. Beş tez oldu, ha, da, tez o, tartdiri var. Tez o, çaşdırma da. Çaşdırma, sən zaman çaşdırma. Harada qalmışsın? Onda qalmışdıq, onda qalmışdıq. Beş, beş, beş. Altı, yedi, səkiz, dokuz. Tez oldu ha, tez oldu ha. Tez oldu ha. Çaşdırma onu da, yoxsa sizin işi başı geç çəkəcək. Eləmək, onu eləmək. Harada qalmış? 11! 11! 11! 12! 12! 12! 12! 12! 12! 16! 16! Qarqıdalı, Semiçka, Marojna, Peraşki, Arximedin vanlası,
Newton'un alması, Einstein'in dili, Lomonosov'un lomu, Kargı dalı, Semişka, Peraşki, Marojna, ayıp dolması sok var. Sok, sok. Tata bildiğin bitti. Yok hele, sift eylememişim. Mayılamayacağım, tünene vadalatka tattın. Hayır olsun. Bana. Dalay müftali. Yaktı kalın kalın dolaflardan. İhtimal olni. Kaynal çay. İtella. Tanın isteyen Liboy netteten papak. Kulaklı papak sünetten oluyor. Dalay müftali. Del dolum. Alan var bitti. Başın kaçsın be! Sakın lan! Bizden kabak çayıp kimse tuvalete. Xeyirdir? Bəs məni gecə vaxtı, akşam vaxtı. Paltar qaşıq dənizə tullamasaydı o. Ha bir deyiqə mən abranı zahant eləməzdim. Ceyno çeydirdin. Bir deyiqə saxla! Benim çöndü! Bir deyiqə qıracam kapıda. Eləmə! Baş kaçtı, baş kaçtı. Aça! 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 Ne şaşırsın? 60 bacılı bütün istirahat mərkəzi. Sizin şaşırsın Ceyhuşu be! Bir aylık pulum vermiş ise istiyor burada eşek kimi andıran. Bəli. Tut, bəli. İstəsən geceleri başıma pervanə dolandı. Abim hansı polluğu verib oxuyarıq. İstəsən də əmim düşər dayılarım düşər küçəyə piyan piyan dermək keyifli deyil. Bəli, düz deyir. Düz deyir. Vəfa düz deyir. Aynur nə qədər çaqqal kimi danışsa. Mədir, çaqqal mədir. Vəfa nə qədər bu hazırlıq müəlliməsi ilə angıra-angıra eşək kimi telefonundan... Yox, sabırla. Nə qədər belə danışdılar, pulunu vermişdi. Bir dəqiqədə nə? Müdir, bizim səs-küyümüz sənə belə xoş gəlmirsə, eşsən məni. Pulumuzu ver, çıxab gedək, qardaş, işimizi bilək. Nə millət vursan, nə bizə? Kimə xoş gəlmirəm? Mənim boynuma qoyma. Mənim sizin səsiniz... Xoşuma gəlir, bax, o çakkar kim idi? Mənə! Sən, bax, sənin səsin mənə xoşdur. O, işlə ki, mən angıra boycu, sən yadımdasan. Sənin səsin başıma düşür, amma xoşdur mənə. Xoşdur mənə. İnanın ki, mənə bülbül cəhcəyi kimi gəlir sizin səsiniz. Bəs onda niyə gəlib bu heyvan xana? Eşək. Bülbüllərin səsini kəsirsə. İndi bax, sizə deyim də niyə? Bax, sizin o pətxud elədiyiniz qız var idi, gözəl qız, sizin kotejin yanındakı. O biri ya. O qız çıxdı getdi səhər. Hara getdi? Götdü evinə də, indi orada bilirsiniz kim qalır? Maraqlıdır. Qadasını aldığım, şotuna adam olduğum, bax bu işçilərin başına məni ağa eləyən qaynanam qalır. Bak, onda başı ses götürmür. Bak gözünüz, mən də sakit danışırım. Siz də belə sakit danışırım. Yoxsa bak, ondan şikayət gəlsə, inanın ki, o... Bir aylık pulunuz batsa da sizi şerriyip tutturup buradan çıkarttı ben ya. Sen laptan adamı sana. Ben dehşet yüze durmağım var. Boş vakti olandı gel sana göstereyim. Sen vicdanın var hiç. Vicdanım? Var. Yo aslında benim vicdanım var. Var. Normal adamlarda olduğu gibi. Sadece olarak ben bir yolunu tapmışam. O vicdanın səsini eşitmirəm. Ya o danışmır, sür, ya da ki mənə eşitmirəm. Amma bax, sizə deyirəm, ha. Bax, o yaşlı ağıl qadının şikayəti gəlsə mənə ki, sizin səsini çıxır. Sizin hamınızı atacaqam buradan var. Bax, eləyəcəyəm. Qaynanan yaşlıdır. Buyur. Yəni, güllər qalışır. Yəni, zövqü yaxşıdır, fikrim sağa çatdı. Şəkil, sən bir dəqiq diyor. Sən nə darsın? Mən sənə fikir veririm, bax. Sən bura gələn nə? Plajda bir dənə yaşlı qadın görən kimi, ağır qadın görən kimi başlayacaq şirin dilinə salıb onu patxot eləmə. Sənə axırıncı səfə xəbərdarlıq edirəm. O mənim qaynanamdan, sənin ətrinin, o 50 qəpirlik ətrinin iyi gəlsə, onun sumkasından sənin corabın çıxsa ya. Səni gəlin kuklası edib, öz maşınımın qabağına bağlayıb, gəlin kartıcılarını arayın mənə verəcək. Eləməsəm, mənlə pis adam yoxdur. Özcəm dəniz. Həcə. Fikrim sağa çatdı. Baaa! Eşsin, siz də səsinizin tonuna fikir verin.
Ha, çıxmadı o. Yox. Ha, deyirlər su yaman istedim. Mən gedim biraz çıxım. Daha uşaqlar. Ha, ben de getdim yolun qırağında durup gəlib gedirə baxacağım. O, şey, ben de gedim ondan özümü quma verim. Deyir, xeyirdir. Salamatı, ben de gedim ağacın dibinə crossword edeyim. Görmüşsən qardaşım deyəndə ki, mən sən bizə dedin ki, gəlib ağaclar oturub krasvord edəcəm ha. Krasvord da əlilliyini oxşuram, görmüşsən buradayım. Ağca qanatlar imkan verir ki, vız havız hərəsi bir tərəfdən. Həm də qulaq az. Mən bir planım var, beynimə qoymuşam. Bütün qaynanasını gözaltı eləmişəm, bəyərdən də fikir verirəm. Onu qaçırdacam, sən öl bərk beynimə vurub. Ay, onu qaçırdacam, bərk beynimə vurub deyəndə ki, sən mən böyrəz alsanə, yaşlı qadına tamas alasan. Aynı, sən başa düşmərsən, bir şanssın. Ben o kaçırdacağım, beynime koymuşam ki kaçırdacağım. Sen öyle bunu fikirleşmişim çok özde. Fikirleşmişim özde çok deyende ki, sen beni. Gül kimi oğlansan da, boyun puhuruk, bu cüzde gözellikte oğlansan. Sen bari sana senin derdinden kızlar ölür ya. Senin haberin var ha. Şimdi bir tane çalışmayan şey senin diplomundur. O da ki 7-8 lira alarsan da, ne var ki burada? Aynı. Beynin yok. Fikirleşme kabiliyetin yok. Ben məqsədim şantaj. Kaynanasın, kaçırdacağım, girov götürəcəm. Onunla şantaj eləyəcəm, pulunu alacağım, bərk istirahat, normalli, qəşəng. Gedəcəm özümə normalli bir yerdə oturacağım, dincələcəm, dərsimi oxuyacağım, universitetimə hazırlaşacağım. Dur, gedək. Dur da. Dəb! Sən dedim ki, dikinə bastırmasın da, beyni xarabsan, isəri. Dikinə bastırılam, indi çıxamıram. İndi kim çıxartacaq bizi buradan, görə çox bilirsən. Kim çıxartacaq bizi buradan deyəndə ki, sən məni, mən bilmirsən ki, uşaqlıqdan mənim bastırılmağa qarşı fobiyam olub da. Elə bilirəm ki, ölmüşəm, üstündən götürəcəklər. İndi məcbur qaldım da, nə qarım ha? Vay, çimişən nə? Bəx qışqırdı, bəx qışqırdı. Eşdirlər, ya? Eşdirlər, biraz da qışqırdı. Ay, eşdirlər, sən öl. Ay, biraz qışqırdı. Mən eşdirəm. Sən eşdirəni biləm, onlar eşdirəm. Əməllisdir daha səhəliyib. Can! Kimi döyək qabağa düşə ya? Bilim, mən qız axtarıram, sən döyməyin o. Can, sabahımız xeyir, can! Gəldi, gəldi. Ay, ki, bu nədir gətirmişsən? Biz sənə bir dənə qılacaq zakaz eləmiş ki, boyda şey nəyə gətirmişsən burda? Ya, bunu sizə gətirməmişəm axı. Buradan belə dağıtmaq rahatdır deyə bura qoyuram. Can, amma görürəm imkanımız yoxdur. Bu ucundan qulağından ürəyi istəyəndən yeyin qardaşlığızlıqdır, narahat olmayın. Giriş, eş! Nə varsan, başın qaçdı yenə deyəsən. Ha, neyiniyim ya? Hələ gör, neçə ay buradayım. Narahat olma, qardaşın o məsələni həll eləyəcək. Deməli, ağlımda bir dənə diviş-miviş var. Müdürün qaynasını qaçırdırır, sonra şantajdan pulumuzu alırıq, çıxıb gedirik. Burada nə var, qızlat da yoxdur. Görmürsən bir dənəsin. Ya, nəngün, lan, qal məni. Ya, nəngün, lan, qal məni. Lan, qal! Qulağıma təkdən, edim də qıçqılın. Ay, qulağıma səs gəlir. Kimsə qışqırıb gəlində ki, bir əhmətli olur, bir aşağı bax da. Ay, dinmə ulan ağanı. Çat da da. Ay, qadın qar, ay, qadın. Ay, qadın. Qadın, yəni partik. Biz buradan sən xalış edəm sənə. Bir kömək ilə. Nənə alacaqsın məndən. Nədir ya? Bir nəsə alacaqsınız. Ay, sən 50 dəfə dedin ki, sənin satdığın şeylərin sezonu qışdı, qış. İndi yaydı. Gək qışda gələrsən. Bizə təmənnasızdır, köməklə tapılacaq, narahat olma. Sən canın çıx get buradan. Mən dedinəm, evi yox. Amma dil dünün altında doğru qalsa, dilə dil köməkləsənən, başınızda dün vurana dün. Başınız halam olana. Amma əmi payı, bir dənə dündən əmi payı ver. Baba. Əmi payı, əmi payı. Əmi payı deyə nəsi verirəm. Dayan. Bak dün vurmasın, dün. Baba dönle dur dendi. Baba ben de senin başına takayım. Ne var sana sen? Oh!
Nəhlərini! Nədir? Nədir? Əbirə o səxlər dəqə, əbirə qədər! Dərməyindir, dərməyindir, yalandı! Əbirə qədər, əbirə qədər! Buyurun, bu da sizin yemeğiniz geldi. Mışırın. Bu ne daha kişi? Diyorsan yumurta elinden düşüp tavaya. Şeydir bu... Biz klazok demiştik. Bu öyle böyle yemek değil. Zer bu Fransız soyağı ürde poşi... Kabaklı. Kabaklı demek. Yani ki... Taktık da bir şey. Boğulmuş ne yemeğin adını diyene. Biz bunu yiyse öleceğiz ki. Bu ne diyeceksin sen? Niye olursun ki? Bu öyle böyle yemek değil. Ne bu? Bu kabuklu, yani kabuklu demek de kabuklu. Sen bu kabuğu buna katmasaydın, hiç olmasa glazokundan yer diyor. Ya biz çöreği yiyip duracağız. Ha. Gel sen kim altımı vereyim. Ne kim olur? Ne kim olur? Eşitsem ben, bizi gelen sefer zadecana zade okşatma. Ne? Öyle bir şey topal etin kamağına yemek getirsem. Bir tane hele yemek getir. Yumurta da bunu 20 madde bize ne versen? Yaxşı. Yaxşı, sen belel onda. O bu 20 madde bizim o pahalı bu... Aliqaqların qaldığı o 3000 manatlıq otağa göndərir, verəcək yaxşı. O da mən bunu aparım. Ha, apar. Amma 20 manatda çayba yazdıraram sizin otağa. Zadə gəl adamlar, deyiblar, düzdür. Yazdırıram. Ödə paşıq listəyən var. Haydi bak, sən aramı saxla. Bu üstünü gündə bu başımda papağa qoyub, bizi Anqurtada deməsiniz. Mən də bilirsən ki, uşaqlıdan Anqurta qarşı fobiyam var. Bəfə saxla onu, bəfə. Ay, sakit, dəştə bir dəqiqə də, sakit. Ay, qaqa! Gel gel gel, ne salacağım, gel sen canın. Gel bir tane bizi buradan çıkart, ne olur. Alamaz lan. Çorap alacağım, çorap. Çorap bir. Çorap bir ama neyse, sen öyle bir tane bizi buradan çıkart, sen canın. Ay bu işlerin köyde çorabına kaçsan sen. Ay çorabı özüme ayakma giymirem ki, çorabı... Dedim abi planım var, kaynananı kaçırtacağım. Çorabı orada başıma keçirtacağım. Sen bilmersen, göresen, telesme. Dolabı verelim, ben deyip çıkardım dolap. Kaçak stop. Tedirin ne partili? Dali ne? Dali ne? Dali kuma partili mi? Böyle partili mi? Ay bak, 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 burada yere bak. Hadi, hadi ben taktım. Can, can, can. Yeyif dağıdık var ya, halal hoşumuz olsun. Ne? Pulum verin, ben gedim. Ne pulu? Demek ki, açıp bura koyun, buradan dağılacağım stoklara. Hayır, öyle olmur. Şimdi təsəvvür elə, mən o bir stoldan götürürüm yemeği, getirip koyuram bura. Yiyersiniz siz. Onu yemirlər, axı, can. Verin pulum, ben gelirim. Sen canı uzatma, yaxşı. Yaz, gönder, nisiyə verərik, de sor. Müdür koymur ki onu. Ha, müdür deyir, nisiyə olmaz. Nağdı vermek lazımdır, mən qovar işte. Can, nağdı ver, verin, ben gelirim. Şey, yaxşı da, baş beynimizi aparma. Hani indi sen müdür gördü, aşağıdan ver. Vay, ver bura görüm. Ha, bunu da yiyip dağıtmışsınız, hemen de deyirdim ki mesela sırayarım. Cid, görüm ne var. Zah. Başla. Soka, soka. Canın az dur olup, Mariana zorup adam kasarlar ha. Ana garip emel olanı buydu, Mariana çoraptan başka çorap var idi. Kalagotka ya kapron aktarırdı, olan buydu. O ben kınama, öyle bir pipalaca giyindi be bu. Ben kınama, öyle bir pipalaca giyinilip diyende ki, eşsem ben. Ve dine bu başımı sartladan iyardan geldi ha. İyileni be. Pis iyi geldi, öyle mi? Duzlu şoran tam ki böyle... Pis iyilendi. Bildik de, bildik de, beynim çatladı, bildik de. Gel. Bu hara gitti ha? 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 Qaynananı axtarım, bizlədir. Əgər şərtlərimizi yerinə yetirsəz, qaynananı qaytaracaq. Axşam sizə axı 14-də qutaran nömrədən zəng gələcək. Can görmə, hə? Məhdi yazan səsi mənə tanış gəlir. Madə. Can görmə, hə?
Nömrən axı 14-dür. Sənə bunu arzu gələsirəm. Və sən öl? Sən öl. Sən qəşəyə gəlib gətirmiş gəzməyə. Çox sağ ol, ay bala. Heç nəvələrim məni belə gəzdirməmişdir. Gəl, gəl nənə. Gör, səni necə sürüşdürəcəyik burada. Çox sağ ol, ay bala. Çox sağ ol. Mən heç cavanlıqda belə yerdən atlanmamışam. Nə olur, iyi atlanacaq. Hala, hala, su da qəşən istidir. Davay, nənə, çıx bura yavaş yavaş. Çıx bura. Dövürüm. Qəşən otur. Hazırsan? Hazırım, ay bala, hazırım. Sonra qəşəyə bir yerdə baxarıq. Ya, ya. Hazırsan, nənə? Hazırım. Ha, sürüş, nənə. Ay, ay, ay. Çəkdi o. Ama çəkmişəm, qaldırlar ama. Kardeşim bunu göndərəcəm idi, ha? Şantaj eləyəcək ki, bax, görsən, qaynanam nə hoqqa verir, istirahat verəcəm. Oğlum, oğlum. Pulumuzu alırıq, gedirik işə ilə. Əla. Nənə, ala, ala. Nənə, ala, ala. Ala, oğlum, eləyər, ala. Ala, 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 nənəni qaçırdın, ala, ala. Ala, vəfa gini qaçırdın nənəni. Ala, ala, gəl, gəl, gəl. Bir, iki. Gel bura, gel bura, gel bura. Ha, gör sənə, gör. Gör, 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 gör. Bir ürəkdən oyna, belə, belə, belə. Ay, bala, mən sənin kimi oynaya bilmərəm. Necə bacarırım, elə də oynayıram. Sən ne belə oynayın? Sən gezəm, gözəm. Sən bura, bura, kızış, tabiriz, biraz, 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 kızış. Sən bunu video çək, istəmən. Sən sıxın video çək, video çək. Sən yandırma, video çək. Baba, elə mənim kimi oynayın, baba, mənim kimi oynayın, baba. Baba, belə, belə hərəkdir, baba, belə, belə hərəkdir. Sən video çək. Bunu qoyacağım internetə, işləmək, YouTube-a. Qoyacağım, qoyda təmat yazsın ki, bu boyda obyektin müdürinin qaynanası bir noqqadan çıxır. Oyna, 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 oyna. Bir qarı qızışdır, bir qarı qızışdır. Oyna, lələ. Abi, elə belə, elə belə. Hər işlə elə. Oyna. Çabay, Aynur! Belə belə, hər işlə. Aynur! Baba, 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 durma, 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 durma. Stil, pis, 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 baba, kardeşim. Sen özü çekim internete koyacağım. Esak, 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 esak. Esak, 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 Ay, qaynalar patlar, ay, qaynalar qasıtlar, ay, qaynalar qasıtlar, ay, qaynalar qasıtlar. Ay, qasıtlar, ay, qaynalar. Marojna, Leninin Braniviki, Hitlerin bığı, Stalinin trubkası, Qarbaçovun ləkəsi, Qagarinin mostu, Qarğıdalı, Semişka, Marojna, ayıp dolmasın, sok var, sok, sok! Burada çatmada yerdir o endatar. Hə, yer yetişinlə məşğul ol, hə. Timoneydan, ha! Yaxşı, yer yetişinlə oyna, hə. Ana, sən tırpalama, başa üstün. Tantığına bax, ha, bunu. Yaxdı qalın plaktika, deylan peti, plitka, təlpətin. Nə istəsən, hamdı məndə var. Alan varsa çağılsın, ödüm dəlirəm, ödüm. Dədə ölüm, ay müstəli. Qaxdı plitkalardan qalmadı. Amma yaman böhranın əlindən aldıq bu arvadı. Ana, mən başa düşə bilmirəm. Biz bu yazıq arvadı indi bu basketbol topu kimi gah o yana, gah bu yana nə tutuyuruq. Həm də biz bunun videosunu çəkib
müdürü şantaj edib pulumuzu alacaq, yoxsa bu arvadın qulluğunda duracaq. Qardaşım, sən denən mən işimi bilim də. Amma öz aramızdır. Səhərdən bir dənə dualar eləyir. Onun dualarını yarısı tutsa, bir dənə xoşbəxt həyat yaşayarıq. Yaşayarıq, inşallah. Amma da belə də olmur. İndi bu hakimin ortasında nə gətdi bu əsafın yanı? Bil, bil, bil! Dəlim, dəlim! Dəlim, dəlim! Aha, bir səsim gəlir. Yay Allahın ən son dəfələrini! Nə deyir? Yay aylarının ən son dəfələsi. Ayda! Aysa. Bu dördüyülə gün ölçələri dünnədənlə durmuş, demin o səsli qız gəlin ya! Qansılıyır! Neyin? Qansılıyır! Qarşılıyır. Dan, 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 Səhv, arvad istəyəyindədir, istəyədən ürəyiz alıcı edəcək, biz də çəkəcək qəşə qoyacaq YouTube-a. Müdür də bir avr olacaq, hamı deyək ki, müdür qaynanasına zülüm verir. Ama tək də tək. Bu ne sevmir, ala? Gülür, ne gülür, ala? Çox sağ olun mənim balalarım, qadanızı alaram. Nə yaxşı ki, bu paltarları mənə giydirdiniz, əməlli başda tərlətdiniz. Yoxsa bəyək dənizdən çıxanda gətirdilər məni diskotekaya, əməlli başda soyuq dəydi mənə. Amma bax, bu paltarı geyinib yaxşı tərlədim. Canımdan çıxdı xəstəlik. Hə, elə bir pornoya girmişdim. Gəlin bir sizə öpüm. Gəlin, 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 gəlin. Belə şey olmaz ya, belə şey olmaz ya. Buna biz nə indirik, bu ləzzət olur ya. Ha, sən görürüm, bəlkə biz buna... Bu yayın cırhazlarında bir xaş yedizdirək, Davide nəsə qalxsın? Əhə, yox, dəlisən. Mən ölüm, bir dən ona bax, sən, mən ölüm, bir dən ona bax. Ona xaş versin, o yarında araq da istəyəcək. Onunla bir dən sən enerjiyə bax, yanmır, bir dəqiqə. O da var, ya. Həm də həkimlər bir yaxıyamda danışanda eşitdim, onun təhlükəsinlə bağlı problemləri var, həkimlər çarəsini tapan bilir. Tez-tez düşür, qalxmır. Biz ona xaş etsək, əksinə ona sağlam olacaq, dayıca onu müalicə eləmiş olacaq. Əksinə biz o sağlam olacaq, biz ona müalicə eləmiş olacaq deyəndə ki, onda dayan görürüm, mən ağaraq, ha? Dayan görürüm, ha? Gəl biz, bunun otağına ilan zatı bəyək. Yanından deyək ki, zəhəri zatı, qorxar da yəqin üstə, da onların o tərəfəsi yoxdur, ha? Əy, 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 boş şey deyil, bəzi insanlar yaşlandıqca körpə uşaq kimi olur. İndi biz bu yaşını nəzərə alsaq, bunun yanına ilan bıraxsaq, bunun ilan boğan vaxtına düşür. Bunun ilan boğan vaxtına düşür deyəndə ki, mən... Özə yaxşı, uzaqma da. Bu arvada nə inəyə yox, nə inəyə qoşun gəlir, cürür dua edir. Nə inəyə evimizə? Bunu bir yolunu tapmaq lazım. Valla, su atırıq, dua edir. Açırdım, dua edir. Aya! Hala mı? Oğlu da ne? Aya, akın zaman ama sen yana. Kaçtılar mı oğlum? Ay, ne olur, ha? Ha, ne yana bak? Qaçıtmış sabah əsəbləşib, Allah qarvadı bizə qaytarmasa çırpacaqsın. Aaa! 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 Nədir o? Bu içini bot doldurduğum əlcəyə görsəm, fleyqi qoyacaq, təpəyə boşuna aşqabat qarpızı kimi patlayar. Aşqabat qarpızı kimi başını patlayar deyəndə ki, işte məni, sən birinci qələt eləyərsən mənim yanımda, onun başını qarpız kimi patladarsan. Ay, eləsəm nə eləyərsən, ha? Ay, eləsəm nə eləyərsən, ha? Deyəndə ki, işte məni, mənim qarpıza qarşı hop Çirgiz məndə qalar, məsələ yaddan çıxardı, ona görə deyirəm. Şunu qoyayım, sən əmi oğlu başıma, sən əmi qızısan, mən bir saat deyilə biləm, sən mənə tərəfimi tutursan. Sən demə öz hayon deymişsən. Ərdəkdən əmi oğlu niyə dalatır, dəllər, əvrə, niyə dalatır? O, qaynananı böylələ apardı, qaynana böylələ, böylələ. Aa, ne üçün? Dönmaz, qaynana burada dollardır, evrodur, dirhəmdir, böylələ. Dönmaldım, amma dönmaldı, dönmaldı bu. 100% mənim qaynanamı siz bezdirib qaçırmışsınız, nə? Otaqda yoxdur. Əgər elə olsa ya, sizə görə olubsa ya, bax sizin o 3000 sizdən aldığım pulu da qaytarmayacaq, atacaqam çölə, plajda o nişankanın üstündə yatırsınız. Ay, müdür, mən də qaynanam qatırdım la. Mənim qaynanamı? Nə danışdın, ha? Mənim qaynanamın şokunə mən adam olmuşam, ey. Mənə adam eləyən o deyə, arvac bilsə ki, onu qaçırdırlar, mənim başıma oyun açar. İnanam, mən onu nəsə tapım? Mənə bay, onu tapsaz, ha? Nə desəs eləyərəm, inanırsın. Məncə, məncə. Sən qaynanabı oğurlayıblar. Amma biz onun yerin deşiyindən də olsa tap çıxardırıb, bu şərtimiz var. Özümüzə görə şərtlərimiz var bizim də. Şərtlərimiz deyəndə ki, nə desəs, ha? Bax, nə desəs?
Mən eləməyə hazıram. Biz onu tapın da. Müdür, eşitirsən? Bax, bizim burada əyləncəyə, yeməyə, itə, qurda, əsnafa hamıya borcumuz var. Onu bağlayasansa, eləyəm. Bax, nə istəsəz mən onu eləyərəm. Tək siz onu tapın. Bax, nə istəsəz eləyərəm. Tək onu tapın. Deyəndə ki, sən get otağına. Biz bir şey pişirəcək. Bax, arxaya ilə. Sən get otağına. Yaxşı. Get, sən get, sən get. Sən get. Get, sən get. Sən get, sən get. Sən get. O müdür! O müdür! Saxla bir dəqiqə. Sən də get işinlə məşğul ol, gələ. Get paltarını sal. Arvadı zəti görməm, sən işdik. Qoyam, mən birini oynamak kalırım. Demə, mən 4 il karate çınolarla bağımıda bir... Mən 4 il karate çınolarla bağımışam. Deyəndə ki, sən də geçinlə məşğul. Yazıq deyiləm. Geçinlə məşğul. Dən görüm, dən görüm. Gəlin, eşsən məni. Birləşəyin. Hamımız birləşəyin. Meyribanlaşa, gələklərə görə nə qarar. Davay, davay, birləşəyin. Davay. Birləşək deyirəm, birləşək deyirəm, hamımız birləşək. Birləşək. Meyriban da çağır. Bir gedək birləşək, arvad bir çağır. Davay, gel, gedək, gedək. Mən nə deyirəm, gedək birləşək. Birləşək ama gedək də, hə? Danışma, ola bax, həbdən qoyalım alnının ortasına. Uaaa! Sən ölmə, yazıq, deyiləmə. Sən ölmə. Görüşü nəsə bilir? İgidlər! Katezlər gəzdim. Baseynlər keçdim. Dənizlər axtardım. Böhran deyən olmadı. Allah, bir dəqiqə saxla, görüm açı. Amma elə bir bu sözlər hansısa kinoda eşitmişəm. Sən zəni deyəndə kino baxdın. Kino yeri. Can, can, düzülmüşsünüz yenə sərt çəkimi Lejankan böyrünə. Siz burada oturmuşsunuz, amma Böhran otağa qaymaqlı çiyələklə şampan zakaz verir. Ağzının dadını bilir də köfü oğlu. Can! Ay, bir dəqiqədən, ha? Sən öl, 100% müdirin qaynası ortadır. 100%. Lütfən, sən qaçın, qıdıra xəbərlə. Bizə qaçaq Lejankan yanına. Gözlə bir dənə krasovkalarımı giyin. Krasovkalar başı xarabda tez qaçsa. Dur, dur. Allah yox, belə tək at gücüdür də. Krasovkalar giyinimi çat gücü qaçım gəlim də. Sən atıbın itibin canı, çək görə. Yaxşı, dova. Məma. Dova, gən gedək bizdə kateci mühasirə alaq. O başqasının qaynasına göz dikən şor gözlə qaça bilməsin. Getdik. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, məni istəyir, başlayın. Dələ, bir dəqiqə, barəsə görmə. Ay, müdür! Dur buraya! Dur, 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 dur! Min Bir Gecə İstirahət Mərkəzinin təşkilatı dəstəyi ilə 5 saat əvvəl serialı reklamlardan sonra davam edəcək. Min Bir Gecə İstirahət Mərkəzinin təşkilatı dəstəyi ilə 5 saat əvvəl serialı reklamlardan sonra davam edir. Mən başa düşəm bilər, mən işləyim burada. Ya, qaynanan qulluğunda durum, mənə lazım idi. Haradan axtarım mən tapmağı? Mənə lazımdı. Oturmuşdum da oturduğum yer. Bu ilə nə? Bəsdir da, hər yerdə qabağıma çıxacaq. Qoy qapını heç olmuş sözüm açım. Çəkil oyana, çəkil oyana. Benzimeyeceğim, hep benzimeyeceğim. Bir sen elinden, bir de kaynanamın elinden. Koyma sen burada dinceleyim. Gelin çıkın, ben bu kulluğunda durarım. Ne çıkırdıysan, ne de? Yadından çıkıp, sen kumar borcun var ya da apardı, kumar borcumu bağladı seni.
Acaba edirəm. Yox, şirkəm. Əlimin içindən gəlir. Boşa düşdüm. İnanarsın. Belə də ki, mən vicdansızam. Bax, mənim vicdanım yoxdur. Yeri get də, yeri get, öyle bir adamın vicdanı ol da. Git, yeri bir adamın vicdanı ol ki, o qaynanası qulluğunda da olsa. Mənim vicdan yoxdur. Yeri çıx git. Ləcətdi. Çox sevinmə. Niyə? Qaydacan. Oy, dədər, niyə? Niyə qaç? Dedim, çimim, şampunlanın. Bəlkə sənin vicdanın təmizləndi. Sən də get, öz qaynanavın dərdini çək. Bir dakika, bir dakika, bir dakika, bir dakika, bir dakika, bir dakika, ben içim, başla. Dene, bir dakika, bari sor bana. Ay, müdür! Dur buraya! Tez git, dur! Dur! Ne kadar soğuk, ne beynimden oynuyor, oturmayın ama. Bak sen öl diyeceğim, bak sen öl diyeceğim, dört oğuzdan maşına buksun edeyim, sürüm, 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 kimi? Sürüm! Bir şey, bir şey, sen bize heç neyleyen başsan, başa düştün. Bak sana deyirəm, sen o kaçırdın, otana getirdiğin o kadın var ha. Eğer sen parmağının ucu ona dokunursa, sen o parmağını bak, şiroka girer ama. Adas, başa düştün. Müdür, sen beynin gurikte. Ya. O kadın benim tanışımdır. Dur lan bakalım, benim tanışımdır ya. Dur bakayım, ben çalışıyorum. Yanındaki bir de kadın ağası, ayıp olsun, ayıp olsun. Adam da öz tanışına siyahlarla kaymak alır. Kime gel, sen bana tutursun. Ana, sen başarılı at tepilik de, ha? Sen başarılı at tepilik de. O Arman deyirəm, ben tanışımdır, ay can olacağım. Ana tanışımdır. Əmər, anadan olanda o, o mənim mamacam oldu. Özə tuta bilməkdi, yerə düşmüşəm mən. Bir dakika, bir dakika, özür istəyəm. İndi prosto, prosto. Havra indi istirahat mərkəzidir, ha? Gördüm, tanışı. Dedim, mən ona bir qulluq edim, havra nə var ki, can olacaqmışsın. Hey! Mənə bak, bu deyirəm, mən tanışımdır, mamacadır. Mənim qaynanam həkim deyil axı. Müəllimdir. Ay, məni bölmək yox. Ay, bu ben qaynana. Təbrik edirəm. Qonağınız olum. Gözün qadın olsun. Yox, nə bu? Təbrik edirəm. Bu mənim qaynanam deyil. Nə təbrik edirsən axı? Bu mənim qaynanamın rəfiqəsidir. Onlar bir otaqda qalırlar. Xahiş elədi məndə. Xahiş qalır. Mən mənim orada qaynanam alayım. Qaynanamı qaçırsın. Sən qaynanan. Şeydən otaqdadır, özü də çox əsəbidir. Plyajda yatıb, yanıb. Deyir, niyə gəlin mənə zaqal kremi sütmür, can? Mənim qaynanam yanıb. Hə, hə, sütmür. O yanmayayım, mən yanmışam. Arvada məni döndürəcək, çox əsəbidir. Hə, çox, belə yan dağıdır ona. Bu tərəfdən, bu tərəfdən. Orda, belə dur. Can, can, can. Bir saatdir bir-birimizə qırırıq. Bu qədər də borç xərc eləmişik. Hamısı boş-boşuna. Mənim balalarımsız. Çox sağ olun. Hər şeyə görə. Mən həyatımda belə maraqlı istirahət eləməmişdim. Bunun savabı sizə bəsdir. Çox sağ olun, super idi. Çox sağ olun mənim balalarım deyəndə ki, siz də sağ olun. Fikri sizə çatdı, hə? Fikri sizə çatdı deyəndə ki, çatdı. Xoşdurlar, üzrünü sayın. Gel, şöyle ne var? Şirket yolda. Sağ olun. Buyurun, Mənzurə. Allah sizden razı olsun. Sağ olun. Mənzurə xanım, buyurun, çekin al Mənzurə xala. Şampanımızı içək, abi. Gel, gel. Bir sürü, sahil mənimdə Olan qalan bütün pulumuz da tutardı. Buradan da çıxıb gedə bilmirik. Niyə? Çünki bir aylık pulumuzu vermiş. Deyəsən elə qalıb burada işləyəsi olar. Bir də bir diskotekada zatda biraz dincələyin. Sonra bir şey pişirəkərik də. Sonra bir şey pişirəkərik deyəndə ki, ən axıda satan şot verəcək. Gəldik! İsmi, keyf olsun. Həmən fobiyam var, ya? Adı... Ara tikirsin. Ha, ara. Özünü elə.
Ürəyimiz nəsil eləyirəm. Tək onu tapır. Aaa deyəndə ki. Sən gedə tarqa, biz görək. Çıx get balığı satıram. Mən beynimlə oynama, bir dənə vuracam indi çəl önündən səni. Kimi vurar dənə? Deyəndə ki. Biz də gedək Lejan Kanı mühasirə. Lejan Kanı niyə? Biz də gedək kateci mühasirə. Allah qasa Taşdırım onu da, yoxsa sizin işiniz. Lan bir tez çəkəcək. Bomba gibi. Balçanız istəyirəm. Çakalansınız iyiydin. Ben çakalmayayım. 1001 Gece İstirahat Merkezi'nin teşkilatı desteğiyle 5 saat evvel serialı bitti.